Sentyabrın 15-də Ağdam rayonunda əsaslı təmir olunan Zəngişalı kənd tam orta məktəbinin binası istifadəyə verilib. Məktəb binasının açılış mərasimində Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdir müavini Orxan Abbasov, Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsanov, rayon təhsil şöbəsinin nümayəndələri iştirak ediblər. Əsaslı təmir işləri aparılan məktəb 640 şagirdin təhsil alması üçün nəzərdə tutulub. Təhsil müəssisəsi, sinif otaqları, fən kabinaları, laboratoriyalar, idman və akt zalları, kitabxana, bufet və s. otaqlardan ibarətdir. Məktəbin həyətində nasusxana, qazanxana, transformator yarım stansiyası, içməli və yanğın əleyhinə su anbarları tikilib, hasarlar yenidən qurulub. Həyətdə həmçinin idman meydançası inşa edilib, abadlıq işləri aparılıb. Məktəb binasında istilik, müşahidə, siqnalizasiya sistemləri qurulub. Təhsil ocağı lazımi inventar və avadanlıqlarla təmin olunub. Məktəbin qarşısında Şəhid Samir Abidinovun büstü qoyulub. 2021-2022-ci il tədris ilində təhsil müəssisəsində 314 şagird oxuyacaq. Məktəbə hazırlıq qrupunda isə 15 uşağın təhsil prosesinə cəlb olunması planlaşdırılır. Məktəbdə 41 nəfər pedaqoji işçi çalışır. Qonaqlar məktəbin qarşısında Şəhid Samir Abidinovun büstü önünə əkil qoyub, sonra təhsil ocağında yaradılmış hər bir şəraitlə yaxından tanış olublar. Reyhanə Cəsarətqızı, Ramin Bəhmən, Ağdam TV.